Azərbaycanda son 10 gündə koronavirusa 1449 yoluxma faktı qeydə alınıb. 3644 nəfər isə sağalıb. Sağalma sayı yoluxma sayını 2 dəfə çox üstələyir. Xatırladaq ki, sonuncu sərtləşdirilmiş karantin rejimi ötən il dekabrın 14-dən yanvarın 18-nə də həyata keçirilməyə başlayıb. Sərt karantindən əvvəl yoluxma sayı 5000-ə qədər qalxdığı halda, lakin sərt karantin rejimi dövründə bu rəqəm 100-ədək düşüb. Azərbaycan pandemiya ilə mübarizədə özünəməxsus taktikayla və Azərbaycan modelini yaratmaqla hal-hazır ki, əldə etdiyi uğurlara nail olmuşdur. Bütün bunun səbəbi ondan ibarətdir ki, biz əhalimizin sağlamlığını qorumaq məqsədi ilə zamanında karantin tədbirlərinin sərtləşdirilməsinə getdik və karantin tədbirlərinin sərtləşdirilməsi yoluxmaların sayında azalmalara və o cümlədən də xəstələnmiş, yoluxmuş insanlarımızın daha operativ müdaxilə nəticəsində müalicə işinin düzgün təşkil olunması nəticəsində sağalmaların sayının, yoluxmaların sayından yüksək olmasına və əldə etdiyimiz indiki statistik göstəricilərə və bu uğurlu nəticəyə nail oldu. Yanvarın 18-dən etibarən isə yoluxma sayının azalması nəticəsində ölkədə sərt karantin rejimi mərhələli şəkildə yumşaldılmağa başladı. Karantin rejiminin yumşaldılması isə virusun bitməsi anlamına gəlmir. Əksinə, bu proses üzərimizə daha böyük məsuliyyətlər qoyur. Nəzərinizə çatdıraq ki, bundan əvvəl ölkədə tətbiq olunan sərt karantin rejiminin mərhələli şəkildə yumşaldılması zamanı yoluxma sayının kəskin artımını müşahidə etmişdik. Daha sonra isə yenidən sərt karantin rejiminə qayıtdıq. Yoluxmaların sayının azalması və əldə etdiyimiz müsbət nəticələr bizim bu prosesə ciddi və məsuliyyətli yanaşmağımızla birlikdə müsbət effekt verə bilər. Yəni bizim hər birimiz özümüz üçün çox sadə olan qoruma qaydalarını, maskadan istifadə, məsafəyə riayət olunması, əl və digər dezinfeksiya edici vasitələrdən ciddi şəkildə istifadə ilə biz bu prosesin qarşısını ala bilərik və əldə etdiyimiz bu xoş və müsbət nəticələrin davamlı olmasını gətirib çıxara bilərik. Xatırladaq ki, hazırda bir çox ölkələrdə sərt karantin rejimi tətbiq olunur. Üstəlik virusun yeni ştamları aşkar olunmağa başlayıb. Buna görə biz də ehtiyatı əldən verməməli, sağlamlığımızdan bəlkə yapışmalıyıq.